Biz bir şeyi eləməyin qaydasını bilmirik, adını qoyuruq ki, bu alınmır, işləmir. Biz yadda saxlamağın qaydasını bilmirik, günaha atırıq beynimizin üstünə ki, mənim beynim zəifdir. Deyim ki, mənim uşağım dərsini oxusun və yadında qalsın, amma əzbərləməsin. İstənilən nəticə insanın özünün istəyindən asılı olan bir şeydir. Sizin uşağınız istəmirsə, ona dünyanın ən yaxşı texnikasını da versəz, onu yadda saxlamayacaq. Xarici dili öyrənmək istəyən sizin yanınıza gəlir. Gəlirsə ona nə qədər müddət lazımdır? Biz yaddaş texnikalarını öyrədirik. Yaddaş texnikalarını öyrənəndən sonra o zaten öyrəndiklərini istənilən mövzuya istifadə edə bilirsiniz. Və bunu hamı öyrənə bilər. Yəni bu istedad deyil. Einsteynin məktubunu açıb oxuyurlar, görürlər məktubunda yazıb ki, mənim beynimin sizinkindən heç bir fərqi yoxdur. Mən sadəcə olaraq onu işlətməyin qaydasını bilirəm. Bizim təhsil sistemində baş verən problemlər nədən ibarətdir? İnsanlar düzgün öyrənməyin qaydasını bilmirlər. Yanlış qapı yoxdur. Yanlış açar var. Mirşahin Əlizadə Bakı şəhərində anadan olub və ali təhsilini İstanbul Dövlət Universitetində alıb. 2014-cü ildə Dünya Yaddaş Olimpiadaları Federasiyasının üzvü olmuş, beyin əsaslı olimpiya yarışlarında Azərbaycanı təmsil etmişdir. Türkiyənin və Amerikanın bir sıra institutlarından 400 saatlıq ümumi psixoterapiya təhsili almışdır. Dünya Yaddaş Çempionatında iştirak hüququ qazanan ilk Azərbaycanlı olmuşdur. 2021-ci ildə Türkiyənin Marmaris şəhərində təşkil edilən dünyanın ən sürətli şuuraltı dəyişim metodlarından olan Sayki təlimlərini almış, beləliklə bu sahədə Azərbaycanda fərdi seanslar edən ilk şəxs olmuşdur. Hal-hazırda Bakıda klinik psixoloq və təlimçi kimi fəaliyyət göstərir. Psixologiya üzrə bakalavr, klinik psixologiya üzrə magistr təhsili almışdır. Klinik psixologiya üzrə doktorantdır. Çay və kofe içmək, kitab oxumaq, təbiətdə zaman keçirmək, at sürmək, idmanla məşğul olmaq, dəniz sahilində gəzmək, şeir yazmaq, meditasiya etmək, gözəl xətlə, polliqrafik yazılar yazmaq, musiqi dinləmək hobbisidir. Hal-hazırda subaydır. Mirşahin bəy, xoş gördük. Xoş gördük. Bugün fərqli bir mövzunu müzakirə edəcəyik. Mən bilirəm ki, siz 14 ildir yaddaş üzrə həm də müəllimsiniz Azərbaycanda. Bəli. Əslində mən bunu heç bilmirdim ki, belə bir dərs var. Mənə çox maraqlıdır ki, bəzən insan gördüyü yuxunu unudur, amma bir musiqi ilə hər bir şeyi təzədən xatırlayıb yada düşə bilər. Bu necə olur? Yaddaşımız bunu bizə necə verir? Əvvəla bunu bilmək üçün yaddaşın nə olduğuna baxmağımız lazımdır. Nəyə görə bu proses baş verir? Mənim indi bu kanalda, YouTube-da məni izləyənlər, tanıyanlar çoxsu məni bir psixoloq kimi tanıyırlar. Lakin sizin də vurğuladığınız kimi əslində məni psixoloq eləyən də, məni buralara gətirən də, bugünkü gün necə məni tanıyırlarsa, o cür Mirşahin eləyən də yaddaş olub. Yaddaş texnikaları olub. Çünki mən ilk dəfə 14 il bundan öncə yaddaş texnikaları deyilən bir anlayışla tanış olduqdan sonra fotoqrafik yaddaş texnikalarını öyrənib bununla bağlı olimpiyadalara qatılmışdım. Ondan sonra bu da zaten bizim psixologiyamız, zehnimizlə əlaqəli bir mövzu olduğu üçün həyat məni gətirdi, buralara çıxartdı. Nəyə görə yuxularımız bəzən yadda qalır, bəzən isə unudulur və ya siz dediniz musiqi yadımıza düşür. Bilirsiniz necədir? İnsanın yaddaşı çox güclüdür əslində və yaddaşın işləmə prinsipi var hər şeyin olduğu kimi. Mən indi bunun tam aydın olması üçün özüm sizə və digər izləyicilərə bir sual verim. Necə olur ki, qısa bir müddət öncə nə yaşadığımızı xatırlamırıq? Məsələn, elə sizə bir sual verim. 3 gün bundan öncə axşam nə yediyinizi xatırlayırsınız? Yox. Xatırlamırsınız. Axtarsam taparam, amma yaxşı, tam deyil. Yaxşı, axtarın görün, tapa bilirsinizmi? Doğrudan. Bir həftə olsun. 3 gün bundan qabaq Gəncədə idik. Orada yediklərimi bilirəm, amma bir həftə ondan qabağı yox, əlbəttə. Yadınızda deyil. Bir həftə də çox qısa bir tarixdir. Yəni o qədər də uzun bir keçmiş deyil. Yaxşı, bəs uşaqlığınızda 1-ci sinifə gedərkən elə bir xatirəniz varmı ki, hələ də indiyə kimi yadınızdadır?
birinci sinifə gedəndən çıxana qədər yaşanan hadisələrin hamısı yadımdadır. Hamısı yadınızdadır. Yəqin ki, bu bir həftə bundan öncə olmayıb. Üzərindən uzun illər keçib. İndi belə bir sual yaranır burada. Nəyə görə bir həftə, 3 gün bundan öncə baş vermiş hadisə bizim yadımızda deyil, ancaq illər öncə, 20 il, 30 il bundan öncə yaşadığımız bir hadisə hələ dinləyə kimi yadımızdadır. Bu hisslə bağlı olur. Yaşadığım hisslər yaddaşıma həkk edir deyə düşünürəm. Tamamilə doğrudur. Çünki insan beyni onun üçün lazım olan informasiyanı yadda saxlayır, lazım olmayan informasiyanı isə unudur. Nəyin lazımlı, nəyin lazımsız olduğuna isə həmin hadisənin, informasiyanın içindəki duyğuya əsasən qərar verir. Yəni bir şeyə bizim duyğularımız varsa, o şey bizim üçün önəmlidir kimi anlayır beyin. Əgər orada duyğu yoxdursa, beyin elə bilir ki, bu bizim üçün lazımsızdır. Ona görə də onu unudur. Fikir verin, sizin üçün lazım olan bir insana qarşı sizin duyğularınız olur aranızda. Əşyaya qarşı da həmçinin. Bu stəkan əgər sizin üçün dəyərlidirsə, deməli onunla aranızda bir duyğusal bağ var. Əgər duyğusal bir bağ yoxdursa, deməli o sizin üçün önəmsiz bir şeydir. Bu həyatın hər sahəsində belədir. Yəni beyin bir informasiyanın içərisində də onun duyğusuna baxır. Duyğu varsa yaddaş var, duyğu yoxdursa unutmaq var, yaddaş yoxdur. Ona görə də elə hadisələr olur ki, biz onların içərisində duyğunun pik səviyyədə yaşayırıq, o bizim yadımızda qalır. Fikir versəz, bizim izləyicilər də bunu praktik olaraq görə bilərlər. Bir analiz eləyin öz həyatınızı. İndiyə kimi yadınızda qalan nə varsa, hamısı duyğularınızı ən yüksək səviyyədə yaşadığınız, yoğun bir şəkildə yaşadığınız şeylər olub. Ya çox sevindiyiniz, ya çox kədərləndiyiniz, ya çox təəccübləndiyiniz, ya çox qorxduğunuz, istənilən duyğu nə olur olsun, o duyğu qatı şəkildə yaşanıb, ona görə o bizim yadımızda qalıb. Digərləri isə duyğuların olmadığı hadisələrdir. Çox dəyərli Sağlam Həyat kanalının izləyiciləri, nəhayət ki o gün yetişdi. 30 noyabr 2025-ci ildə Nizami Kinoteatrında bizim ən çox sevilən qonaqlarımızdan İradə İmanova, Vahid Məcidov və Müşfiq Ötkünlə bərabər 4-5 saatlıq bir görüşümüz olacaq. Bu görüşdə istəyərik ki, siz də bizimlə olasınız. Videolarımızda bizi tək qoymadığınız kimi görüşümüzdə də yanımızda olmağınızı istəyirik. Təşəkkür edirəm. Sağ olun. Amma baxın Mişan bəy, biz indi elə yerlər var ki, deyirik ki, biz bunu yadda saxlamalıyıq. Məsəl üçün mən övladlarımdan götürürüm. Onlar məktəbə gedirlər və onlar bir dərsi yadda saxlamalıdırlar. Və onlar mütəmadi olaraq bunu oxuyurlar. Mən indi baxıram ki, bunlar əzbərləyirlər və semestrin sonunda, ilin sonunda baxıram ki, heç bunun ümumiyyətlə yadında da qalmayıb, əzbərləyib və sadəcə deyib orada da bitib gedibdi. Burada bu texnikalar necə işə düşməlidir ki, misal üçün, mən anayam elə mənim maraqlıdır ki, nə edeyim ki, mənim uşağım dərsini oxusun və yadında qalsın, amma əzbərləməsin. Burada indi iki məsələ var. Mən anayam, necə eləyim ki, uşaq dərsini yadda saxlasın. Bu birincisi, hər şey, istənilən nəticə insanın özünün istəyindən asılı olan bir şeydir. Sizin uşağınız istəmirsə, ona yəni dünyanın ən yaxşı texnikasını da versəz, onu yadda saxlamayacaq. İndi bizim texniki cəhətdən cavabı budur ki, bu sualın adı üstündə əzbərləmək. Deyirsiniz ki, əzbərləyirlər, yadında qalmır. Əzbərləməklə yadda saxlamaq bir-birindən fərqli şeylərdir. Bir şeyi biz əzbərləyəndə nə edirik? Onu dəfələrlə özümüzə deyirik ki, o bizim yadımızda qalsın. Amma orada heç bir duyğu yoxdur. Sadəcə olaraq davamlı təkrarlanan bir davranış var. Və bu zehin bunu davamlı mütəmadi olaraq təkrarladığı zaman beyin artıq bezir, şuur bezir. Deyir ki, bu adam əl çəkmir, bütün işini gücünü atıb, ancaq bununla məşğul, bunu təkrarlaya durur. Qoy mən bunu yadda saxlayım, müvəqqəti yaddaşda yadda saxlayım. Yaddaşın iki hissəsi olur bu arada, müvəqqəti və daimi. Müvəqqəti yaddaşda bunu saxlayır. Elə ki, o adam işini bitirir, artıq onunla bağlı heç bir ehtiyac qalmır və s. Ondan sonra beyin onu yenə də avtomatik olaraq unudur ki, diqqətini getsin, başqa bir şeyə cəmləsin, başqa bir şeylə məşğul olsun. Şuurlu zehnin kapasitəsi çox limitlidir. Ən çox 9, ən az 5 dənə informasiya fokuslana bilir.
Ona görə də bir şeyi davamlı şəkildə özümüzə deyib əzbərlədiyimiz zaman orada heç bir məna olmur. Beyin də məna yükləmədiyi bir şey yadda saxlamır. Çünki onun üçün mənasız gəlir. Amma duyğuların olduğu bir şeyə məna yükləyir. Bu çox qarşılaşdığımız bir haldır. İndi deyə bilərsiniz ki, bir insan deyək ki, imtahana girəcək. O onun üçün həyati dərəcədə önəmlidir. Mənalıdır. Mənalıdır. Amma beyin elə işləmir. Beyin ona duyğu yükləməyibsə, o onun üçün mənasızdır. Çox dəyərli izləyicilərimiz, mən sizə çox təşəkkür edirəm izlədiyiniz üçün, kommentlər bildirdiyiniz üçün, kanalımıza abunə olduğunuz üçün. Amma biz aylıq statistikalara baxırıq. Aylıq statistikalarla heç də bizim rəqəmlərimiz düzgün gəlmir. Baxırıq ki, izləyici sayı, izləmələrimiz real daha çoxdur, amma izləyici sayında isə rəqəmlərimiz artmır. Rəqəmlərimizin artması isə birbaşa bizim gələn qonaqlarımıza, əməkdaşlarımızın çalışmasına, bizim özümüzün fəaliyyətimizin davam etməsinə təsir göstərəcək. Bu sizin üçün çox sadəcə bir düymə basması ola bilər, amma bizim üçünsə böyük bir əhəmiyyət kəsb edir. Hər birinizdən çox xahiş edirəm. Bizə dəstək olmaq üçün mütləq şəkildə kanalımıza abunə olun. Kommentlərinizi həmişəki kimi əsirgəməyin və bu yolda bizi tək qoymayın. Təşəkkür edirəm sizə. Onda biz nəyi yadda saxlamaq istəyiriksə, bütün informasiyalara mütləq hiss yükləməliyik. Mütləq hiss yüklənməlidir, bəli. Həyat bəzən o hissləri öz bərabərində gətirir. Məsələn, yuxarı mərtəbəli bir hündür mərtəbəli binaya çıxanda liftə qalmısınızsa, zaten o sizin yadınızda qalacaq, zehin onu unutmayacaq. Çünki orada böyük bir stres, panika, qorxu keçirsiniz. Ya qatarda işıqlar sönübsə metroda, siz də 1 saat boyunca havasız vəziyyətdə qalmısınızsa, ömür boyu onu unutmazsınız. Bu həyatın özü bərabərində gətirdiyi duyğusal anlardır. Bəzi məsələlərdə isə bizim ora duyğu yükləməyimiz lazım gəlir. Süni olsa belə. Beyin süniyə, təbiiyə baxmır, beyin nəticəyə baxır. Çünki beynin belə bir özəlliyi var. Bu, bəlkə də Allahın insana verdiyi ən böyük nemətdir. İnsan beyni reallıqla xəyalı, illüziyanı ayıra bilmir. İnsan beyni üçün ikisi də eyni şeydir. Realla xəyal. Məsələn, indi təsəvvür eləyin ki, bir dənə sarı limonu götürmüsünüz, ətirli sarı limonu, ortadan bölürsünüz onu iti bir bıçaqla, əlinizə alırsınız, qoxluyursunuz, sıxırsınız, ağzınıza suyunu içirsiniz, dişlərinizi də bir-birinə sürtürsünüz. Hamı bunu təsəvvür eləsin. Necə hiss elədiniz özünüzü? Adamın ağzı sulanır. Ağzınız sulanır, dişləriniz qamaşır, düzü. Niyə? Doğru. Biz onu yaşamışıq ona görə. Limon səbəbilə deyilmi? Bəli, bəli. Limon var burada. Yoxdur amma. Limon var yanınızda? Yoxdur. Bəs nəyə görə bunu yaşayırsınız? Beynimiz deməli bunu. Xəyalını qururuq çünki. Çünki beyin xəyalla həqiqəti bir-birindən ayıra bilmir. Onun üçün ikisi də eynidir. Bu bir tərəfdən indi psixologiyaya da haşiyə çıxıb bir məlumat verəcəm. Ona görə də bir tərəfdən biz deyirik ki, insan istədiyin şeyin xəyalını qurmalıdır. Çünki xəyal reallaşmaq istəyir. Beyin ikisini də eyni olaraq qəbul elədiyinə görə xəyalı da reallaşdırma potensialı artır. Malikdir. Ona görə də yəni biz zaten istənilən halda istənilən informasiya ən çox sual yaranır. Mən yaşadığım hər şeyə duyğunu necə qatım? Orada artıq biz xəyal gücündən istifadə edirik. Aydındır. Bu psixologiya tərəfinə girmək istəmirəm. İstəyirəm biz bu yaddaş tərəfə daha çox köklənək. Misal üçün baxın burada biz yaddaş texnikalarını öyrəndik, bildik. Bu bizim həyatımızda hansı mərhələsində bizə lazım olacaq və bu hansı yaş həddlərinə qədər öyrənilə bilər? Yaddaş texnikalarını hamı öyrənə bilər. Məhdudiyyət yoxdur. Yox, məhdudiyyət yoxdur. Mən yaddaş olimpiadalarında iştirak eləyəndə babam yaşında insanlar var idi ki, orada bizlə bir yerdə yarışırdılar. 58, 60, 65 yaşında insanlar da var idi. İndinin özündə də yəni dünyada, Avropada, Amerikada, başqa xarici ölkələrdə yaşayan 80-ə yaxın yaşı olan yaddaş grossmeisterləri var. Alt limiti də yoxdur. Sadəcə olaraq tədrisinə gəldikdə elə insan var ki, o özü kateqoriya qoyur. Məsələn, mən çox kiçik uşaqları bunu öyrətmirəm. Kiçik dediyimiz? Yəni 13-14 yaşından aşağı uşaqlardan məşğul olmuram. Ümumiyyətlə psixologiya sahəsində də məşğul olmuram. Bu mənim öz şəxsi seçimimdir. Bu demək deyil ki, yəni bu mümkün deyil. Sadəcə mən bunu tərcih etmişəm. Ancaq yəni 13 orada bizim fotoqrafik sürətli oxu təlimimiz də var.
Məsələn, o 12 yaşından etibarən onun limiti var. Yəni məndən asılı deyil o. 12 yaşdan aşağı bu öyrədilmir. Çünki orada göz əzələləri məşq etdirilir və göz əzələlərinin fiziki olaraq oradakı əzələ inkişafı 12-də tamamlandığına görə 12-dən aşağı biz bunu öyrətmirik. Amma belə mən özüm 13-14 yaşından etibarən məşğul oluram. Yuxarı bir yaş limiti yoxdur. Mənim ən son tələbələrim arasında 54-55 yaşlarında bir xanım da var idi. Sürətli oxumada. Yaddaşda da, sürətli oxumada da 14-15 yaşlarında gənc bir yeniyetmə də var idi. Hər yaş kateqoriyasından insan olur. Və bu öyrənilə bilən bir şeydir. Hamı bunu öyrənə bilər. Hamının öyrənməsi mümkündür. Mümkündür. Sürətli oxumada bəs oxuduqların yaddaşda saxlaya bilir, yadında saxlaya bilir. Zaten bizim məqsədimiz anlayaraq sürətli oxumaqdır. İndi bayaq sual verdiniz ki, bu yaddaş texnikaları həyatımızın hansı sahəsində bizə lazım ola bilər? Mən həmişə təlimlərdə bunu deyirəm. Yaddaş texnikalarının gözlə görünən faydaları var, məlum olan. Bir də məlum olmayan arxa planda başqa faydalar var. Gəlin hamısına baxaq birlikdə. Birincisi, yaddaş həyatının hər sahəsində lazımdır. Bir insanın adını və üzünü yadda saxlamaq, rəqəmlər yadda saxlamaq, tarixlər yadda saxlamaq, alış-verişə gedirsinizsə istənilən şeyi yadda saxlamaq, təhsil həyatı boyunca daha çox lazımdır zaten imtahanlarda, xarici dil öyrənmədə. Yəni adını qoya biləcəyiniz istənilən bir şey də lazımdır. Korporativ şəkildə iş dünyasında birilərinə adı ilə xitab etmək çox yaxşı bir haldır. Bir işgüzar görüşdəsiniz, tanış olursunuz biri ilə, adını soruşursunuz, soyadını soruşursunuz, hansı işlə məşğul olur, özü haqqında məlumat verir, tanışlıq verir. Hər birimizin başına gəlir bu. Sonra nə vaxtsa biz bu insanı görürük, küçədə, yolda, başqa bir yerdə. Görürük ki, bunun siması bizə tanış gəlir, amma adı yadımıza düşmür. Deyənə yaxınlaşmırıq heç. Eynən. Səbəb nədir? Səbəb ondan ibarətdir ki, insan beyni görüntünü daha yaxşı yadda saxlayır. İndi o hissəyə, texniki hissəyə birazdan toxunarıq. Məsələn, bu xoşa gəlməz bir haldır. Korporativ iş dünyasında adamın adını dəfələr üzr istəyirəm, adınız nə idi, nə bilim nə idi, nə işlə məşğul idiniz. Bir də var ki, bir dəfə yadda saxladın, o böyük bir avantajdır. İnsana əlavə hörmət də qazandırır. İnsanın özü üçün də yaxşıdır. Lazım olan informasiyanı oradan-buradan axtarmağa çalışmırıq, dərhal tapırıq. Bəzən adi həyatımızda, gündəlik həyatımızda olur, əlimizdəki əşyanı açarıq, hara qoyduğumuz yadımızdan çıxır. Saatlarla açar axtaranlar. Maşını saxlayırıq, harada saxladığımızı unuduruq. Doğru. Bunlar hamısı həyatımızın, gündəlik həyatın tələbatlarıdır. Bir də bunun yəni gözlə görünməyən faydaları var. Bu da bizim fiziki olaraq beyin sağlamlığımızla əlaqəli bir şeydir. Məsələn, insanların ən çox ilərləyən yaşlarda əziyyət çəkdiyi problemlərdən biridir də yaddaş itkisi, Alzheimer xəstəliyi. Sən bunun qarşısını almada çox böyük bir faydası olur yaddaş işlətməyin. Çünki bilirsiniz, fiziki olaraq necə ki, biz bədənimizdəki əzələləri istifadə eləməyəndə onlar zəifləyir, gücdən düşürsə, beyin də istifadə olunmadığı zaman kökdən düşür. Doğru. Adi bir musiqi aləti olsun, istifadə olunmadığı zaman, bir bədən əzələsi istifadə olunmadığı zaman, bunlar hamısı keyfiyyətini itirən şeylərdir. O ataların da bir sözü var da, işləməyən dəmir pas tutar. Beynin də pas tutmaması üçün onu işlətmək lazımdır. Onu işlətməyin yolu isə təbii ki, zehni fəaliyyətlə məşğul olmaqdır. Amma bu bizim ənənəvi olaraq bildiyimiz kitab oxumaq, tapmaca tapmaq, riyaziyyatla məşğul olmaq, şahmatla oynamaq deyil. Çünki bunların bir çoxu beynin potensialını tam şəkildə istifadə elətdirmir. Beynin potensialını tam olaraq istifadə elətdirmir. Onda belə çıxır ki, siz beynin potensialını ölçə bilirsiniz. Ölçmək, yəni rəqəmsal olaraq ölçmək deyil. O mənada deyil. Xeyr, rəqəmsal olaraq ölçmək deyil, onu ölçməyə ehtiyac yoxdur. Sadəcə beyin tam potensialını istifadə eləyirmi, eləmirmi, onu bilə bilirik. Çünki beyin çox şeyə qadirdir. İndi gələk beynin fiziksel özəlliklərinə daha yaxşı aydın olacaq. Bu nə deməkdir? Baxın, təbiətdə, yaradılışda bir canlının həyatda tam şəkildə qala bilməsi üçün onun nəyə ehtiyacı var? Balansa ehtiyacı var.
Maşın yaxşı getməsi üçün balansda olmalıdır. Düzdür? Doğru. Təyyarə uça bilməsi üçün balansı olmalıdır. Tək qanadla təyyarə uça bilməz. Quş tək qanadla uça bilməz. Bizim də fiziksel olaraq baxdığımızda, ümumiyyətlə təbiətə baxdığınızda görərsiniz ki, hər şey bir simmetrik quruluşa malikdir. Və insana baxın, insanın solunda nə varsa sağında da eyni şeylər var. 2 əlimiz, 2 ayağımız, 2 gözümüz, 2 qaşımız, 2 qulağımız var. Və bunların hər biri eyni funksiyanı icra edirlər. Mənim sağ əlimdə tutur, sol əlimdə, 2 ayağımda gəzmək üçündür, 2 gözümdə görmək üçündür, 2 qulağımda eşitmək üçündür. Heç kəs deyəməz ki, mənim sağ qulağım görür, sol qulağım eşidir. Hərəsinin öz funksiyası var. Bunlar ikisi də bir-birinə dəstək olmaq üçündür. Bizim daxildən baxdığımızda beynimiz də 2 hissədən ibarətdir. Sağ və sol yarım kürədən. Lakin beyin 2 yarım kürədən ibarət olsa belə, onların ikisi bir-birindən fərqli iş görürlər. Yəni sağ beynin gördüyü işlər tamam fərqlidir, sol beynin gördüyü iş tamam fərqlidir. Birincisi, bunlar bədəni çarpaz idarə edir. Sağ solu, sol sağı. Aha. Məsələn, maraqlıdır. adi bir adamın əgər insult sağ beynini vurubsa, sol tərəf quruyur. Çarpaz getdiyi üçün. İkinci nüans nədir? Sağ beynimiz daha çox yaradıcı tərəfimizdir. Musiqidir, xəyal gücüdür, vizuallaşdırmadır, duyğularımızdır. Bunlar sağ beynimizin özəllikləridir. Bütövləşdirməkdir. Analiz etmək, algoritmdir, hesablamadır, danışmaqdır, yazmaqdır. Dəqiqlikdir, məntiqdir. Bunlar sol beynimizin özəlliyidir. Görürsüz, bir-birindən tamam fərqlidir. Həyatın da 2 fərqli sahəsidir bunlar, duyğu və məntiq. İndi təsəvvür eləyin ki, quş tək qanadla uça bilirmi? Xeyr. İnsan tək tərəfi ilə yaşaya bilirmi? Sürünür. Düzdür, sağı ilə ya da solu ilə. Amma bizim gəzməyimiz üçün nə edirik? Sağ əlimiz, sol əlimiz, 2 ayağımız balanslı şəkildə nə edir? Hərəkət edir. Deməli, bizim zehnimizin də tam potensialını istifadə etməyimiz üçün nə lazımdır? Beynimizi işlətmək yox, balanslı işlətmək lazımdır. Hər 2 yarım kürəni balanslı işlətmək lazımdır. Əslində bu insanın özünün içərisində olan bir mübarizəsinin sonlanması kimi də dəyərləndirərdim mən bunu. Misal üçün tapa bilmir ki, nə üçün mən beləyəm, hər dəfə dönürəm, eyni məsələdə qalıram. Yəqin ki, o beyninin bir tərəfi işləyir, digər tərəfi balansda deyil deyənə. İstədiyi nəticəyə ala bilmir. Eynən. İndi bu düzdür, bu mövzumuza aid deyil, amma bir haşiyə çıxım deyim. Bizim bu sayki seanslarında özəlliklə şuuraltı ilə çalışarkən də elədiyimiz şey əslində 2 beyin yarım kürəsini balanslı hala gətirməkdir. Çünki insanların həyatındakı problemlərin demək olar ki, əksəriyyəti, hamısı duyğu ilə məntiqini balanslı istifadə eləməməyindən qaynaqlanır. Çox qəribədir. Ya bəzi şeylərdə çox duyğusal oluruq, ya bəzi şeylərdə çox məntiqsel oluruq. Onda o balansa gəlməlidir ki, düzəlsin. Eynən, balansa gəlməlidir. Həyat balans üzrə. Həyatın bir dənə qanunu var. Dəyişim və balans. Hər şey dəyişir. Dəyişdiyi zaman birinci müqavimətlə rastlaşır. Sonra balansa oturur. Yəni öyrəşirik. O öyrəşmə balansdır. Sonra yenə dəyişirik, yenə balansa otururuq. Həyatın prinsipi budur, həyatın qanunu budur. İnsan da beynini balanslı şəkildə istifadə etməlidir ki, yaxşı olsun. Çox maraqlı mövzudur. Baxın, olur ki, bəzi düzdür, əslində siz bu suala cavab vermiş kimi sayılır, amma mən daha ətraflı cavab almaq istəyirəm. Bəzi uşaqlar var ki, bir mətni daha tez əzbərləyə bilirlər, bəziləri isə ümumiyyətlə gec əzbərləyirlər. Yəni biri bir dəfə əzbərləyirsə, biri 15 dəfədən sonra əzbərləyə bilir. Bu nə ilə əlaqədardır? Bu da birində yenə sağ beyin kürəsi daha yaxşı inkişaf eləyir, digərində sol. Belə deyim, insanda 2 beyin yarım kürəsini balanslı istifadə etmə bacarığı var. Sadəcə bəzi insanlarda anadan gəlmə olan bir xüsusiyyət ola bilər, bəzən də həyat tərzi bunu formalaşdıra bilər. Bu yarım kürələrdən biri o birindən daha dominant olur. Hətta elə də olur. Olur, əlbəttə ki olur. Yəni bir yarım kürə o birindən daha dominant olur, daha çox işləyir. İkisi də işləyir, sadəcə biri o birindən daha dominant olur, belə deyək. Bunu gətirib balanslı hala gətirmək lazımdır. Bu da mümkün olan bir şeydir. Digər tərəfdən nədir? İndi bu beynin işləmə prinsipini danışdıq, sağ-sol beyin, okey. Bir də insanın dünyanı qavramasındakı bir qanuna uyğunluq var. Bu nədir? Gördükləri. Eynən. Yəni biz dünyanı 5 kanalla qavrayırıq. Görmə, eşitmə, iyi bilmə, dad bilmə və toxunma. Amma bunun üçü ilə insan övladı öyrənir.
görməklə, eşitməklə, toxunmaqla. Yəni biz bir şeyi öyrənmək üçün onu iynəmirik ya da dadına baxmırıq. Toxunuruq, baxırıq ya da ki səsinə qulaq asırıq. Əsasən bu üçün istifadə edirik. Heyvanlarda, bəzi heyvanlarda, məsələn, iyi bilmə, dad bilmədə öyrənmə kanalıdır. İnsanda deyil, üçüdür. Bu üçünün də bəzi insanlarda o birindən daha çox inkişaf eləmiş olur. Buna biz ad qoyuruq. Görüntüyə vizual deyirik, səsə audial deyirik, toxunuşa kinestetik deyirik. Dolayısıyla bəzi insanlar ya vizualdır, bəziləri kinestetikdir, bəziləri də audialdır. Yəni bəzi insanlar ya gördüyünü daha yaxşı öyrənir, bəziləri eşitdiyini, bəziləri isə hiss etdiyini. Nəticə etibarilə vizual bir insana əgər siz audial bir şəkildə bir şeyi öyrətməyə çalışsanız, o onda çox böyük bir çətinlik çəkəcək. Siz açarın dəliyinə, qıfılına başqa açar zorla soxmağa çalışsanız, o qapını aça bilərsiniz. O ora oturmur da, onunki deyil. Yəni onun qavrama dili o deyil. O deyil, eynən. Sonra da biz adını qoyuruq ki, bu insan kütdür, bu insan ağılsızdır, bu insan nə bilim öyrənə bilmir, zəifdir. Halbuki elə deyil. Onun öyrənmə dili o deyil. Onda siz deyirsiniz ki, küt insan yoxdur. Demək olar ki, yoxdur, yox. Zəif bilən insan. Yoxdur, küt insan yoxdur. Onda düzgün yanaşmayan. Baxın, bu sözü mən çox sevirəm. Yanlış qapı yoxdur. Yanlış açar var. Yanlış qapı olmur. Yanlış açar olur. Açılmayan qapı olmur. Düzgün olmayan açar olur. Burada Müşahid bəy, mən fikrə gedirəm. Burada baxın, amma bizim təhsilimizdə standart keçirilir axı. Səhvdir də o. Standart keçirilmişsə, mən bir sinifdə 30 dənə uşaq var. 30 dənə uşağın 30'u da eyni kitabdan oxumağa prosta məcburdur. Sadəcə məcburdurlar. Hə, düzdür. Bu birincisi, indi elə yaxşı sual verdiniz, onu oraya gətirirəm. Biz dedik ki, hər bir insanın bir öyrənmə sistemi var. Görüntü, səs ya da kinestetik. Düzdür? İndi siz təsəvvür edin ki, fransız dilində danışan bir insana Azərbaycan dilində bir şey öyrətməyə çalışsanız, o nə edəcək? Onu başa düşməyəcək. Elə əzbərləyəcək, nə oxuduğunu heç anlamayacaq da. Bizim zaten məlum məsələdir ki, çoxumuz da bunu eləyirik zaten. Başa düşmədiyimiz İngilis dilini cəhd edib öyrənmək istəyənlər, öyrənə bilməyənlər misalıdır. O da var və yaxud elə bizim bu müqəddəs kitabların bir çoxlarını oxuyuruq, amma heç mənasını bilmədən oxuyuruq. Halbuki mənasını bilmək lazım. Allah onu göndərib ki, mənasını biləsən də, başa düşəsən. Doğru. Elə kör-köranı oxumaqla olmaz ki. Eyni şeydir də. Bir insan başa düşmədiyi bir şeyi elə habire ona əzbərlətməyə çalış, orada heç bir nəticə hasil olmayacaq. Biz də nə edirik təhsil sistemində? Biz hər bir insana eyni yanaşırıq. Halbuki elə deyil. Bir də insanların öyrənmə zamanı maraqlandıqları bir 4N qaydası dediyimiz bir şey var. Nə, niyə, necə, harda. Yəni insanlar öyrənmə zamanı, bəzi insanlar daha çox informasiya almaq istəyirlər. Mən nə öyrənəcəm? Bəzi insanlar bunu niyə öyrənmək istədiyinə maraqlanır. Yəni niyə mən bunu öyrənirəm? Əslində çox doğrudur. Sual içində bir sual. Niyə oxuyum mən bunu? Mən nə öyrənirəm? Mən bunu niyə öyrənirəm? Mən bunu necə istifadə edəcəm? Bu mənim işimə harda yarayacaq, harda yaramayacaq və mən bunu necə işlədəcəm? Doğru. Bunu kəşf edən ilk dəfə olub 70-ci illərdə Amerikada Bernice McCarthy adında bir şəxs. Bernice McCarthy 70-ci illərdə Amerikada belə bir layihə irəli sürür. Bu 4 nə, niyə, necə, harda suallarına əsasən sinifdə təhsil alan uşaqlara verilən təlim-tədris metodikasını da müxtəlif qruplara bölür. Nələrlə maraqlanan insanlara daha çox informasiyanı çox verirlər, bol-bol. Çünki onlar zaten bunu harda işlədəcək, niyə öyrənir, özləri gedib onu tapacaqlar. Necələrlə maraqlananlara daha çox strategiya verilir. Necə mən bunu eləyəcəm? Strategiya ağırlıq verirlər, informasiyanı azaldırlar. Yön verir də sanki. Niyələrlə maraqlananlara səbəbləri verirlər daha çox. Və bu formada kateqoriyalara ayrılırlar. Baxırlar görək nə olur. Bu yaxşı uğurlu nəticələnir həqiqətən də. Sadəcə olaraq bunu bu formada kateqorizə eləmək çətin bir hal alır. Necə çətin bir hal alır? Sinifdə 30 uşaq var. Bunun biri bir cür öyrənir,
başqa bir 5 nəfər, 10 nəfəri başqa cür öyrənir, bir 15-20 nəfər də başqa cür öyrənir. Ona görə onu tənzimləmək biraz çətin olur. Hər bir halda siz gərək birinə ağırlıq verdiyiniz zaman o biriləri kölgədə qalır. Ona görə də bunu dəyişdirib bu layihəni necə eləyirlər? Elə eləyirlər ki, bunun hamısı öyrətdikləri metodikanın içində olur. Yəni nə, niyəsi, Nə üçün? niyəsi, necəsi, hardası. Hamısı olur. Hamı da özünə düşən payı oradan götürür. Maraqlıdır. İndi bunu bu şəkildə eləsək, vizualı var, audialı var, kinestetiki var. Bizim təhsil sistemində baş verən problemlər nədən ibarətdir? Valideynlər nəyə görə? Valideyn olmasın, belə böyük yaş kateqoriyası olanlar olsun. Mən çünki az yaşlılardan daha çox məşğul olduğum insanlar böyük yaş kateqoriyası olub, həkimlər olub, hüquqşünaslar olub, həmişə gəliblər daimi. Adam dərsə girir, adi sürücülük kursu olsun, hüquq olsun, magistra hazırlaşmaq olsun, uzmanlığa hazırlaşmaq olsun. Elə bilir ki, potensialı zəifdir, aşağıdır. Halbuki elə deyil. Yanlış bir şəkildə öyrənir. Öyrənməyi öyrənmək lazımdır birinci növbədə. Əslində mən bu verilişə qədər elə bilirdim ki, mənim yaddaşım çox zəifdir. İndi mən sizlə danışıram, siz bu 4 üsula böldünüz. 4 üsula böldüyünüzdə məndə bir o toxunma ilə öyrənməkdir. Bir də ki, niyə öyrənim sualı var idi həmişə beynimdə. Kitaba baxırdım, dedim, niyə oxumalıyam ki mən? Onun səbəbini tapmasanız öyrənməyəsiniz. Səbəbini tapmırdım deyənə, heç vaxt oxuya bilmirdim əslində. Beyin ona heç məna da yükləməyəcək. Heç bir məna da yükləməyəcək. Oxuduğumu da əzbər eləyirdim. Yəni orada da işləri qarışdırırdım. Çünki sonda yadımda qalmırdı nə məsələ idi. Çox belə biz hansı mövzu toxunmuşuq? Valideynlərin uşaqlarına individual yanaşması mövzusudur bu. Birinci mən valideynlərdən keçirəm. Böyüklərin də əslində buradan alacağı pay uşaqlıq travmalarıdır, hansı ki. Odur, bir də bundan savayı olaraq bir şey var ki, bunlar sonradan dəyişdirilə bilən və öyrənilə bilən şeylərdir. Yəni bunu dəyişə bilirik. Əlbəttə ki, istənilən yaşda dəyişə bilirik. Siz elə bilirsiniz o 50 yaşında mənim yanıma gələn tələbə uşaqlıqdan məşğul olub. Heç mənim özümün 50 yaşı yoxdur. Necə onun uşaqlığından məşğul olum? Elə ilk dəfə elə 50 yaşında gəlib 50 yaşında da öyrənib. Və dərhal da həyatındakı o dəyişikliyi görüb. Yəni baxın, mən sizə deyim, insanlar düzgün öyrənməyin qaydasını bilmirlər. Bu 100% belədir. Hər kəs öyrənməyi öyrənməlidir. Ondan sonra başlamalıdır öyrənməyə. Mən bunu həmişə təlimlərdə deyirəm. Siz təsəvvür eləyin ki, yol hərəkət qaydalarını bilmədən, maşın sürməyi bilmədən magistral yola çıxırsınız, birdən-birə şəhərə çıxırsınız. Bizim bu dəqiqələdiyimiz odur. Eyni şeydir. Biz insana öyrənməyi öyrətmədən aparırıq, atırıq onu elə bir təhsil sisteminin içinə ki, yüklüyürük bu tərəfdən riyaziyyatı, bu tərəfdən məntiqi, bu tərəfdən ədəbiyyatı, coğrafiyası, məntiqi, hüququ, osu, busu. Bu, yəni maşın sürməyi bilməyən, heç maşını xodlaya bilməyən bir adamı təsəvvür edin, birdən-birə atırsınız o boyda magistral yolun ortasına. Yol qovşağına. Şahin bəy, deyirsiniz ki, biz öyrənməyi öyrənməliyik. Bu günlərim evdə keçən ay sentyabr ayının statistikasına baxanda 10 milyon izləyicimiz, sağ olsunlar, izləyirlər bizi. Sağ olsunlar. Kommentlərdə cavablarını gözləyirəm, rəylərini gözləyirəm. Bugün 10 milyon izləyicimiz Allahın izni ilə izləyir bizi. Onlar öz evdə bunu necə tətbiq eləsinlər ki, öyrənməyi öyrətsinlər və yaxud da öyrənsinlər. Yəni hər kəsin gəlməkdə imkanı yoxdur. Mənim bununla bağlı birincisi ödənişsiz seminarlarım olur. Fotoqrafik yaddaş texnikaları ilə bağlı. Həm sürətli oxuma, həm yaddaş. Bəli. Bu seminarlarda, yəni o seminarın elə ilk dərsində, belə deyim, mən praktiki yaddaş texnikalarını öyrədirəm. O gün bir səhər yeməyinə qatılmışdım, işgüzar bir görüşə. Bir nəfər gəldi, mənə təşəkkür elədi. Dedi ki, sizin sadəcə bir videonuza baxmışam, o videodan, webinardan sonra. Mən bunu o seminarların webinar versiyasında eləyib, YouTube-a yükləmişəm birini. Ona baxıblar. Deyir, ondan sonra mənim çox işimə yaradı. İndi təsəvvür onun orada gördüyü, bunun cəmi 3-4%-dir. Böyük bir dənizdən. Böyük bir dənizdən bir-iki damcıda, amma deyir, mənim işimə çox yarayıb. İndi bu webinarlara, bu seminarlara qoşula bilərlər. Vizuallaşdırma, xəyal gücünü istifadə etmə və bunlardan istifadə edə bilərlər.
yaddaş texnikalarını öyrənə bilərlər. Hamı bunu öyrənə bilər. Bunu öyrəndikdən sonra istənilən şeyi yadda saxlamaq mümkündür. Baxın, mən həmişə demişəm, dediyimin də arxasına, sözümün arxasına dayanıram. Özü istəyən, özü öyrənməyi istəkli, verilən tapşırığı yerinə yetirəcək və əqli cəhətdən sağlam olan, istənilən bir insanı mənə gətirin. Mən hər birindən dünya yaddaş çempionu çıxarmağa zəmanət verirəm. Neçə dənə tələbəniz olub? Mənim indiyə kimi çox, hədsiz çox tələbələrim olub. Bəlkə də bir 1000-ə yaxın tələbəm olub bu 13-14 il ərzində. Mən 14 il əvvəl bu işlərə başlamışam. Bir 10-11 ildir ki də müəllim kimi fəaliyyət göstərirəm bu sahədə. Çox tələbəm olub. Həm xarici ölkələrdən, həm Türkiyədə, həm Azərbaycandan. Bunların arasında yaddaş çempionları da olub. Çempionu soruşacaqdım. Neçə dənə çempionunuz olub? Çünki belə iddialı dediniz. İzləyicilərinizə maraqlı olacaq. Olub, bir neçə nəfər olub. İndi tam saylarını xatırlamıram. Çünki nəyə görə biz olimpiyadalara hazırlaşdırdığımız zaman məndən başqa da mentorluq eləyənlər olub onlara. Ona görə bir 3 nəfər, 4 nəfər var. Dünya miqyasından bəli çıxan çempionlar var. Ki hər kəs çempion olmaq məcburiyyətində də deyil. İndi çempion deyəndə insanlarda biraz böyük bir şey yarana bilər, təəssürat yarana bilər. Hər kəsin çempion olmasına gərək yoxdur o qədər. Bunların çoxu zaten yüzlərlə şəxsi məqsədləri üçün bunu öyrəniblər. Amma mən bunu sizə deyim ki, mən Azərbaycanda ilk dəfə Azərbaycan Respublikasının Cinayət Məcəlləsini və Mülki Məcəlləsini yaddaş texnikalarıyla öyrədən şəxs olmuşam. Çox qəribə. Bəli, ölkəmizdə, Azərbaycan tarixində ilk dəfə bunu mən eləmişəm. Və indinin özündə də onu mən hazırdır, yəni onun tədrisini istəyən olanda eləyirəm. İki sahədə mən bunu çox ağır sahələr idi deyə insanlar daha çox müraciət edirdilər o barədə. Tibb və hüquq. Tibb və hüquq sahəsində diş həkimliyi uzmanlıq imtahanlarına, tibb uzmanlıq imtahanlarına, ümumiyyətlə tibbə, xarici dilə və hüquqa hazırlaşan çox tələbələrim olublar. Hansı ki, belə deyim də, bir Cinayət Məcəlləsini hüquqşünaslar bilərlər, qalın bir kitabda, orada 350-dən çox maddə var. O maddələrin, belə deyim də, gündə yarım saat, 1 saat rahat bir formada məşq eləməklə bir aya tam bir kitabı tam yadda saxlamaq mümkün olur. Hətta daha da tez bir zamanda. Bu yadında qalır. Yadında qalır. Və bunun yaxşı cəhəti nədir? Hüquq olsun, tibb olsun, xarici dil olsun, istənilən xarici dildəki sözləri çox soruşurlar ki, xarici dili öyrənməkdə necə faydası ola bilər? İstənilən bir xarici dilin əsas onurğa sütunu o dildəki sözlərdir. Ən çox istifadə olunan sözlərdir. Və həmin sözləri istənilən xarici dildə olan sözlər yaddaş texnikaları vasitəsilə uzun təkrarlar olmadan qısa bir zamanda qalıcı şəkildə yadda saxlamaq mümkündür. Və yaddaş texnikalarla müsbət cəhət odur ki, uzun təkrarlara ehtiyac olmur. Yəni lüğətlər hazırlanır, yazılır, diliş, tələffüz, tərcümə. Hamısını qısa bir zamanda uzun təkrarlar olmadan bir dəfəyə yadda saxlamaq Onda mümkündür. Müşahən bəy belə deyim ki, xarici dili öyrənmək istəyən sizin yanınıza gəlir. Gəlirsə ona nə qədər müddət lazımdır? Biz yaddaş texnikalarını öyrədirik. Yaddaş texnikalarını öyrənəndən sonra o zaten öyrəndiklərini istənilən mövzuya istifadə edə bilər. İstəyənlər olursa özəl olaraq biz onunla məşğul oluruq. Öz mövzularını gətirir, həmin mövzular üzərindən özəl bir şəkildə biz işləyirik. Yaddaş texnikaları belə bir metoddur, belə deyim. Metoddur. Bu metodu istədiyin hər bir öyrənməsini istədiyin hər bir təhsilə istifadə edə bilərsən. Eynən, tamamilə doğrudur. Yəni bu tibbdə də ola bilər dediniz. Tibb, hüquq, nə bilim, riyaziyyat, xarici dil istənilən bir şey. Mən Türkiyədə dövlət qurumlarına məsələn bu təlimlər keçirdim. Biz Polis Akademiyasına xarici ölkələrdə Polis Akademiyasının əməkdaşlarına adlar və üzlər yadda saxlama təlimləri keçirdik özəlliklə. Dövlət orqanlarına, qurumlara. Bilirsiniz, istənilən şey yadda saxlamaq olur. Rəqəmləri, uzun kodları və s. hər şeyi. Biz olimpiyadalarda yüzlərlə, minlərlə rəqəmləri yadda saxlayırıq qısa bir zaman ərzində. Və bunu hamı öyrənə bilər. Yəni bu istedad deyil. Biz sadəcə olaraq insan beyninin təbii işləmə prinsiplərini öyrədirik.
mövcud olanı aşkara çıxardırıq. Hamında da bu var. Onda burada hansısa bir dərman, kənar təsir heç nə yox. Yox, heç bir şey. Sadəcə belə əyləşir. Eynən. Sadəcə olaraq beynin təbii işləmə Bəs prinsipləri. yaxşı olur ki, çox dil bilən insanlar olur, bildiklərini unudurlar bəzən. İşlətməsələr belə unuda bilirlər. Onu necə bildiyini bərpa edib yenidən qaytara bilirik? Bilirik. Bilirsiniz, yaddaş deyəndə əslində yaddaşın iki hissəsi var. Yaddaşda saxlamaq və xatırlamaq. Əslində bunlar bir-birindən fərqli şeylərdir. Bəli, bəzən xatırlayır amma deyə bilmir. Eynən. Yəni bir var informasiyanın yadda saxlanması, bir də var informasiyanın xatırlanması. Yəni bir var malı qəbul edib depoya qoymaq, bir də var depodan gedib onu tapıb çıxartmaq. Hə. Bunların ikisi də önəmlidir və biz bunların ikisini də gücləndiririk, məşğul oluruq. Xarici dildə olan sözləri də bilirsiniz, təkrarlamaq biliyin anasıdır. Amma düzgün təkrarlamaq. Biz onu da səhv eləyirik. Necə eləyəcəyimizi bilmirik. Məsələn, otururuq, qoyuruq qarşımıza xarici dildə bir dənə söz öyrənmişik. Pencil deyək ki, karandaş. 1000 dəfə pencil deyirik, 1000 dəfə karandaş deyirik. Öz aləmimizdə güya biz bunu təkrarladıq. Bu təkrarlamaq deyil ki. Sən bir şeyi niyə təkrarlayırsan? Yadından çıxmasın deyə. Deməli, bu sənin yadından çıxır ki, bunu təkrarlayırsan. Bir nümunə deyim, hər kəsə maraqlı olacaq bu. Elektron poçta, Google, Gmaildə, bir çoxunda bu var. Deyir ki, bizə məktublar gəlir də. Deyir, sən bu məktubu əgər 90 gün içində oxumasan, mən bunu siləcəm. Yoxsa yer çatdırmaq olmaz ona. Və 90 gün ərzində oxunmayan poçtlar avtomatik şəkildə silinir. Əgər ki, siz hər hansısa bu 90 günün içərisində bir gün onu açıb oxuduzsa, o müddət 1-90 gün daha uzanır. Yəni, sən bu məktubu 89-cu gün açıb oxudunsa, bu 3 ayda uzanacaq, 90 gündə uzanacaq. Deməli, nə etmək lazımdır? Bizim beynimiz də eynən o şəkildə işləyir. İnsan beyninin də təbii olaraq unutma periodları var. Biz bunu öyrədirik təlimlərdə. İnsan informasiyanı 5 mərhələli şəkildə unudur. Həmin bu periodlarda əgər informasiya təkrarlanarsa, o informasiya yaddan çıxmaz. Ömür boyu yaddaşda həkk olunar. Və bunu elmi şəkildə də sübut olunub ki, çox eksperimentlər aparılıb. Mərhələli şəkildə, planlı şəkildə edilən 5 dənə təkrar, plansız şəkildə edilmiş 100 təkrardan qat-qat daha effektivdir. 90% fərq var arasında. Onda müəllimələr bizə deyir ki, təkrarla. Necə təkrarlasın? Burada artıq mövzu düşür ortaya ki, necə təkrarlasın? Necə təkrarlasın? Yenə deyirəm, öyrənməyi öyrənmək lazımdır. Öyrənməyi öyrənmədən öyrənə bilərikmi biz? Mən həmişə nümunəsini çəkirəm. Bir dəfə evə blender almışdım. Mağazadan getdim, elektronika mağazasına alanda. Dedim ki, açaq yoxlayaq. Açdıq, yoxladıq, gördük ki, işləyir. Qoydum kutuya, gətirdim evə, evdə taxdım, işləmədi. Dedim ki, yəqin xarabdır, defektlidir. Ertəsi gün zaten zəmanəti var idi. Apardım mağazaya, yenidən elektronika mağazasında açdıq, baxdıq. Gördüm, yenə işləyir. Oradakı əməkdaş bunu açır. Nə edirsə işləyir. Deyirəm, mən bunu evə aparıram, işləmir. Mağazaya gətirirəm, işləyir. Nə məsələdir? Dedi ki, bunun o izah elədi ki, taxanda necəsə bir şəkildə fırlatmaq lazım, nə etmək lazımdır, kilidi var. O kilidləməsən, işləməyəcək təhlükəsizlik məqsədi ilə. Deməli, nə baş verdi burada? Mən burada nəyi anladım? Aparat xarab deyildi. Mən onu işlətməyi bilmirdim. Amma mən dedim ki, aparat xarabdır. Ağlıma gələn düşüncə o oldu. Biz həyatımızda hər zaman bunu eləyirik. Biz bir şeyi eləməyin qaydasını bilmirik, adını qoyuruq ki, bu alınmır, işləmir. Alınmır. Biz yadda saxlamağın qaydasını bilmirik, günaha atırıq beynimizin üstünə ki, mənim beynim zəifdir. Beynim kütdür, yaddaşım zəifdir. Yaxşı halda beynimizin üstünə atırıq. Pis halda Allahla davaya çıxırıq ki, buna yaddaş deyə vermirsən. O da var, o da var. Halbuki Allah verəcəyini verib ən yüksək səviyyədə. Biz onu işlətməyin qaydasını bilmirik. Yaddaş texnikalarının tarixi nə vaxtda dayanır? Yəni bu yenidir, köhnə metodlardır? Əslində yaddaş texnikaları çox qədim metodlardır. Yəni qədim Yunanlara gedib çıxır bunun əsası.
İngilis dilində yaddaş memorydir, Latın dilində də o sözdən götürülüb zaten. Yəni memory sözü Latın dilindəki mnemonik sözündən götürülüb. Bu da qədim Yunan dilindəki yaddaş ilahəsinin adından götürülüb, mnemonikanın. Mnemonika yaddaş ilahəsinin adı idi və zaten bizim istifadə etdiyimiz texnikaların da özək adı mnemonik texnikalar adlandırılır. Qədim zamanlarda insanlar informasiyaları yadda saxlamaq üçün onlara nə informasiya lazım idi? İndi ədəbiyyatla məşğul olurlar, şeirləri, poemaları, getdikləri yerləri, əkin-biçin zamanlarını yadda saxlamalıydılar. Bunun üçün yaddaş texnikalarından istifadə edirlər, bunu yaratmışlar özlərində. Sonra zaman keçdikcə yazı kəşf olundu deyə, insanlar artıq bir yerləri yazmağa başladılar deyə yaddaş texnikalarını istifadə eləmədilər. Hələ ondan sonra orta əsrlər dövründə çap maşını, mətbəə icad olundu deyə ümumiyyətlə istifadə olmadı. Kitablar falan, nəşriyyat yarandı. Sonra 90-cı illərdə artan informasiya yükü səbəbilə, bu yükün öhdəsindən qalxmaq məqsədi ilə yenidən yaddaş texnikaları gün üzünə çıxdı. Bunun da ilk təməlini atdı o vaxtda Einstein. O amma bunu bilinçli şəkildə, yəni şuurlu şəkildə eləmirdi, qeyri-ixtiyari şəkildə eləyirdi. Einsteinlə sual verdilər ki, ümumiyyətlə çox maraqlanırdılar ki, bu adam dahidir, 100 ildən böyük dahisidir. Biz bunun beynini bir araşdıraq görək, bunun beynində bizimkindən fərqli nə var? Deyirlər ki, biz sizin beyninizi icazənizlə siz öləndən sonra götürüb üzərində eksperiment aparaq. Einstein deyir ki, razıyam. Amma bir dənə şərtim var. Mən bir məktub yazıb qoyacağam. Həmin o məktubu mən öləndən sonra açıb oxuyarsınız. Hər şey sizə aydın olacaq. İnsanlar da, alimlər də razılaşır. Einstein öldükdən sonra beyninin üzərində eksperiment aparırlar. Hələ də Einsteinin beyninin bir parçası Avstriyanın Viyana şəhərində bir muzeydə xüsusi bir mayenin içərisində saxlanılır. Beyin üzərində araşdırma aparırlar. Baxıb görürlər ki, bu adamın beyninin digər insanların beynindən elə bir fərqli bir xüsusiyyəti yoxdur. Sadəcə həcmi biraz böyükdür. O da ki, normaldır zaten. Hər kəsin beynində həcm fərqi ola bilər. Amma eyni yarımkürələrdə, eyni hüceyrələrdə, sinapslarda, aksonlarda, dendritlərdə, neyronlarda bir fərq yoxdur. Einsteinin məktubunu açıb oxuyurlar. Görürlər məktubunda yazıb ki, mənim beynimin sizinkindən heç bir fərqi yoxdur. Mən sadəcə olaraq onu işlətməyin qaydasını bilirəm. Xəyal gücümü istifadə edirəm. Çox həm istifadə edib, həm də inanıb yəqin. İnanıb. Yəni Einsteinin həmişə dediyi bir söz var idi. Xəyal gücü bilgidən daha önəmlidir. Sonra 90-cı illərdə dünya yaddaş çempionu Tony Buzan, ilk o oldu zaten. Bu yaddaş olimpiyadalarını həm təşkil elədi İngiltərədə. Və Tony Buzan zehin xəritələri deyə bir metod özü kəşf elədi, mind map deyə. Sonra yaddaş texnikalarını belə deyək, sistemləşdirdi, kitablarını yazdı. Ondan sonra təlimlərini keçməyə başladı. Yaddaş olimpiyadaları təşkil olundu. Ben Pridmore var İngiltərədən, o ilk çempionlardan oldu. Yəni belə çox dünyada, əslində Avropada, dünyada çox geniş yayılmış şeylərdir bunlar. Ölkəmizdə ola bilər ki, yenidir, son 10 ildə daha çox aktivləşib. Ondan qabaq amma bütün dünyada uzun illərə dayanan bir tarixçəsi var. Siz dediniz, mənim yadıma bir başqa nüans da düşdü ki, bu dünya çempionatlarında 7-8 saniyədə bu kubik Rubikin çevrilməsi. Bu da yaddaşa keçir, yoxsa bu ayrı mövzudur əslində? O ayrı mövzudur, amma yaddaş texnikalarından orada da istifadə olunur onun daxilində. Çünki baxdıqda dərhal onun necə yığılacağı ilk öncə beyində yığılır ki, daha sonra bir alqoritmi var da, onun gözü bağlı da eləyənlər. Məsələn, onun gözü bağlı mən xatırlayıram, bizim 2016-cı il idi deyəsən, 2016-da, 2017-də Hindistandan xüsusi komanda gəlmişdi. Onlar hətta kubik Rubikində. Kubik Rubik. Hətta Azərbaycan və Türkiyə üzrə Kubik Rubik çempionatının rəsmi nümayəndəliyini mənə vermişdilər. Mənə təklif eləmişdilər onlar o vaxtı. Orada Kubik Rubiki gözü bağlı həll eləyənlər var idi. Hətta gözü bağlı, əlləri arxada. Gözü bağlı, əlləri arxada, qarışdırıb verirdiniz, gözlərini bağlayırdınız, əlləri arxada, onu götürüb bir neçə saniyənin içində həll eləyirdi. Orada fotoqrafik yaddaş var. Fotoqrafik yaddaş orada istifadə olunur. Burada öyrəndiyini orada tətbiq etməlisən. Tətbiq eləyir. Mənim hətta maraqlı bir şey deyim. Yaddaş texnikalarının bir dənə də maraqlı nüansı var ki, öyrənəndən sonra özünüz də bir texnika, öz dəst xəttinizlə bir şeylər qata bilirsiniz ona. Yəni, məsələn,
öz texnikalarınızda kəşf eləyə bilirsiniz. Mərakeşdən bir oğlan var idi. Buradan da bəlkə də baxar Salamullah Sən adında. Hələ də ünsiyyətimiz davam eləyir. O Mərakeşdə oğlanı sonra çağırdılar. Rusiyada, Moskvada bir televiziya proqramı var idi. Bu qeyri-adi istedadlı insanları göstərirdilər. Deməli o nə etmişdi? Yumurta, bildiyimiz 300 dənə yumurtanı yadda saxlamışdı. Yəni mən çox təəccüblənmişdim o bunu eləyəndə ki, necə bir ideya kəşf edibdi. Yumurtanı yadda saxlamışdı. Yəni yumurtanı necə yadda saxlayıb? İndi onu da deyim. Toyuq yumurtalardı, hamısı bir-birinin eynisi toyuq yumurtalardı. 300 dənə yumurtadır. Yumurtaya baxır, 300 dənə yumurtanın üstündəki məsamələrə görə yadda saxlayır. Orada fərq var. Var, hə. Biz insan barmaq izləri də bir-birindən fərqlidir də. Yumurtanın üzərindəki var. Fərq hamısı ayrı-ayrıdır. Ayrı-ayrıdır. Adam yumurtanı yadda saxlayır. Və sonra qarışdırırlar, məsələn, oradan-buradan yumurtanı çıxardılar, deyir ki, bu hansı yumurtadır? Rəqəmlərdə deyir ki, misal üçün 300-ü sayla yığıbsa, bu 8-ci yumurtadır. Hə, 8-ci yumurtadır. Oradan çıxardıb, baxır yumurta deyir, bu sən bunu buradan götürmüsən, bu həmin yumurtadır. Bu onda fitri istedada girir yoxsa? Deyil, yox. Hamı bunu texnikaları öyrənib, özünü inkişaf etdirib bu səviyyəyə gələ bilər. Çünki Allah bu potensialı hamıya verib. Müşahibə çox qəribədir, çox maraqlıdır. Bu dəfə də yenə bizi heyran etdiniz. Mən belə deyim, mən öz övladlarımı istəyirəm gəlsin sizin yanınıza, amma onların yaşı hələ balacadır. Onlar hələ İnşallah böyüyəndə. 10 yaşı atlamayıblar. Amma onlara qədər çox sağ olun. Onlara qədər düşünürəm ki, özüm gəlim sizin yanınıza. Yəni istənilən yaşda, yəni deyirəm mənim belə deyək, hüquqa hazırlaşan, vəkilliyə hazırlaşan, hakimlik imtahanına hazırlaşan, dövlət imtahanına hazırlaşan sayısız, yəni tələbələrimiz olublar. Hamısı da indi çox yaxşı yerlərdədirlər. İstənilən şey yadda saxlamaq mümkündür. Biz bu şeyləri öyrənəndə birinci növbədə həm beyin sağlamlığımıza faydası var. Həm də ki, qısa zaman ərzində uzun təkrarlar olmadan unutmursunuz. Unutmağı unutursunuz. Bir şeyi unudacaqsınız, unutmağı. Mən təşəkkür edirəm. Çünki çox yaralı bir mövzudur əslində bu. Mənim baldızımın qızı həkim olmaq istəyir. Onun arzusu həkim olmaqdır. Amma o müəyyən fənlər var ki, o fənləri heç cür qavraya bilmir. Baldızım onu müxtəlif müəllimələr yanına qoyub, indiyənə qədər hazırlıqlar gedir, hələ də gedir. Qız ağlayır belə ki, mən həkim olmaq istəyirəm. Ana da deyir ki, ya sənin nəticən ortadadır. Bu nəticə ilə sən həkim ola bilməzsən. Bu günləri siz bir çox, yəni valideynlərin çıxış yolusunuz əslində ki, övladının düzgün öyrənməsini öyrədəcəksiniz. Elədir, yəni istənilən yaş kateqoriyasına, istənilən şəxsə biz öyrənməyi öyrədə bilərik. Bir dənə şərtimiz odur ki, adam özü bunu istəsin. Sadəcə istəsin və çox özünə bir zaman ayırsın, verilən tapşırıqları eləsin. O da çox qısa bir zaman, yəni gündə 20 dəqiqəlik, 30 dəqiqəlik bir zamandır. Müddət nə qədər olur Müşahibə bəy? Ümumi bunun öyrənilməsi biz 3 günlük bir təlimlə bunu keçirik. Gündə 8 saatdan ümumidə 20-24 saatlıq bir təlimdir. Bunu bir dəfə öyrəndirsə, o ömür boyu zaten sizə kifayət edir. Mən çox təşəkkür edirəm. Suallarım qaldı, hamısını ünvanlaya bilmədim. Gələn dəfə. Saxlayaq bunu gələn dəfəyə. Çox təşəkkür edirəm sizə dolu məlumatlar üçün. Çox minnətdaram. Bu dəqiqə mən sizi bir çoxlarının çıxış yolu kimi görürəm. Və burada olsanız belə mən sizə alqışlayıram. Təşəkkür edirəm sizə. Təşəkkür edirəm mən də xoş sözləriniz üçün. Hər birimizdə bu potensial var. Allah hər kəsə bu potensialı verib. Önəmli onudur ki, gücümüzün fərqinə varıb o içimizdəki gücü aşkara çıxardaq. Mən də hər zaman bununla bağlı hər kəsə dəstək olmağa hazıram. Çox sağ olun. Sağ olun.